Karbon. Karbon elementi kimyəvi elementlərin dövrü sistem cədvəlində 2-ci dövr, 4-cü A yarımqrupunda yerləşir. Qısa nömrəsi 6, nisbi atom kütləsi 12-dir. Qısa elektron formulu 2s2 2p2 şəklindədir. Qısa elektron formuluna əsasən karbon elementində valent elektronlarının sayının 4, cütləşməmiş elektronlarının sayının 2 olduğunu görə bilərik. Karbon əksər birləşmələrdə 4 valentlidir. Yalnız CO dəm qazında karbon 3 valentlidir. Bu birləşmədə karbonun 3 valentlik göstərməsi maddədə əmələ gələn donor-akseptor rabitəsinin hesabınadır. Karbon elementi birləşmələrdə -4 və +4 aralığında bütün oksidsləşmə dərəcələrini göstərir. Üzlü birləşmələrdə karbonun oksidsləşmə dərəcəsi kəsr qiymət də ala bilər. Verilmiş maddələrin bəzilərində karbon elementinin oksidləşmə dərəcəsini müəyyən edək. Əvvəcə yadımıza salaq. Birləşmələrdə kimyəvi elementlərin oksidləşmə dərəcələrinin cəbri cəmi 0-a bərabər olmalıdır. 1-ci maddəmizdə CH2Cl2-də hidrogen elementi +1 oksidləşmə dərəcəsi göstərir. Kar elementi hazırkı maddədə ən yüksək elektromənfilik göstərdiyi üçün ən kiçik oksidləşmə dərəcəsini göstərəcək, yəni -1. Hesablamağa görə tapa bilərik ki, karbon elementi hazırkı maddədə 0 oksidləşmə dərəcəsi göstərir. 2-ci maddəmizdə kalsium elementinin oksidləşmə dərəcəsinə görə karbon elementinin oksidləşmə dərəcəsini müəyyən edə bilərik. Biz bilirik ki, kalsium elementi sabit oksidləşmə dərəcəsi göstərir və bütün birləşmələrdə müsbət 2 qiymət alır. Deməli, karbon elementi buna əsasən mənfi 1 oksidləşmə dərəcəsi göstərəcək. Növbəti maddəmizdə hidrogen atomlarının müsbət 1, oksigen atomlarının mənfi 2 oksidləşmə dərəcəsi olduğunu bilərək də karbon elementinin müsbət 2 oksidləşmə dərəcəsi olduğunu tapa bilərik. 4-cü maddəmizdə eyni ilə hidrogen və oksigen elementinin oksidləşmə dərəcələrini yazaraq hesablamaya görə karbon elementində mənfi 2 oksidləşmə dərəcəsinin olduğunu müəyyən etmiş olaraq. Göstərilən nümunələrə əsasən qalan maddələrdə karbon elementinin oksidləşmə dərəcəsini siz özünüz müəyyən edə bilərsiniz. Karbon elementi təbiətdə həm sərbəz, həm də birləşmələr şəklində yayılmışdır. Sərbəz formada karbon əsasən almaz və qrafit şəklində olur. Birləşmələr şəklində bəzi mühüm birləşmələrinə baxaq. Əhəng daşı, təbaşır, mərmər adı ilə kalsium karbonat Maqnezit adı ilə magneziyum karbonat, siderit adı ilə dəmi 2 karbonat və dolomiti mühüm minerallara misal göstərmək olar. Bunlarla yanaşı karbon karbon qazu şəklində havada, həll olmuş duzlar şəklində təbii suların tərkibində, təbii qaz, neft və daş kömür torfun tərkibində müxtəlif üzvi birləşmələr şəklində, o cümlədən canlı orqanizmlərdə Yulallar, yağlar, karbohidratların tərkibində karbon atomuna rast gəlmək olur. Karbon atomu sərbəst formada 4 allotropik şəkildəyişmə əmələ gətirir: almaz, qrafit, fillerin və karbonkarbin. Hər iki hər bir allotropik şəkildəyişmə atom kristal qəfəs əmələ gətirir. Al, ancaq bunlarda kristal qəfəslərin quruluşu fərqlidir. Belə ki Almazda tetraedrik quruluşdur. Karbon atomlarının hər biri sp3 hibridləşmə vəziyyətindədir. Grafit və fillerində hər ikisində karbon atomları sp2 hibridləşmə vəziyyətindədir. Ancaq grafitdə kristal qəfəsin quruluşu laylı, fillerində isə top şəkillidir. Karbid xətti quruluşa malikdir. Karbon atomları sp vəziyyətindədir. Karbon atomlarında rabitələrin Yeyləşməsinə görə karbinin beta karbin və alfa karbin olmaqla iki yerə bölünürlər. Allotrope şəkil dəyişmələrinin bəzi xüsusiyyətləri ilə ayrılıqda tanış olaq. Almaz şaffaf və bərk maddədir. Təbi mineralar içərisində ən bərkidir. Elektrik cərəyanını heç keçirmir. Almazın bərkliyindən istifadə edərək şüşələrin kəsilməsində dağ xullarının qazılmasında istifadə edirlər. Onun cilalanmasından briyant alınır. Hazırda süni almazı qrafikdən alırlar. Qrafik zəif metal parıltılı, yumşaq dərk maddədir. Elektriki və istiliyi yaxşı keçir. Almaza nisbətən daha aktivdir. Onu da süni yolla almaq mümkündür. Qrafiki süni yolla almaq üçün koksdan istifadə edirlər. Füllerin bərkaldı olan maddədir. Yarım keçiricidir və süyni yolla alınır. Karbin qara rəngli, narın kristallik tozdur. Füllerin kimi yarım keçiricidir. Karbonun allotropik şəkil dəyişmələrinin hər biri dadsız, iqsiz, çətin əriyən və adi həlledicilərdə həll həl olmayan bərk maddələrdir. Karbon amorf formada kömür əmələ gətirir. Kömürün xarakterik növləri hiss, tuda, koks və ağac kömürüdür. Ağac kömürü adsorbsiya və desorbsiya etmək qabiliyyətinə malikdir. Adsorbsiya bək maddələrin səthi tərəfindən qazların və həll olmuş maddələrin udulmasıdır. Udulmuş maddələrin ayrılması isə desorbsiyadır. Aktivləşdirilmiş kömürün bu xüsusiyyətindən istifadə edərək ondan Şəkər şirəsinin bitki yağlarının və piillərin etanolunun təmizlənməsində, o cümlədən təbabəttə karbolin həbləri kimi orqanizmdən zərərli maddələrin çıxarılmasında, əleyh qazlarda zəhərliyi maddələrin udulması üçün və bəzi reaksiyalarda katalizator kimi istifadə edilir. Sənayədə karbon piroliz ilə koks, his və ağac kömürü şəklində alınır. Təbii qazdan pi Daş kömürdən koks, oduncaqdan isə ağac kömürü alınır. Almaz və qrafit yer qabığının dərin qatlarından çıxarılır. Almaz və qrafit o cümlədən digər allotropik şəkil dəyişmələri süni yolla da almaq mümkündür. Karbon adi şəraitdə bu qədər də aktiv olmayan qeyri-metaldır, lakin qızırıldıqda əksər maddələrlə qarışıqı təsirdə olur. Karbon reaksiyalarda özünü həm redüksiya edici, həm də oksidləşdirici kimi aparır. Karbonun redüksiya edici olduğu bəzi reaksiyalarla tanış olaq. Məsələn, karbon florra adi şəraitdə reaksiya daxil olur. Onda qeyd etdik ki, halogenlərdən yalnız flor karbonla qarışıqlı təsirdə olur. Deməli, klor, brom, yod karbonla qarışıqlı təsirdə olmur. Karbonun oksigendə tam yanmasından karbon qazı, natamam yanmasından isə dəm qazı alınır. Karbon kükürtlə e, reaksiya daxil olaraq karbon disulfid maddəsini əmələ gətirir. Bunlarla yanaşı karbon mürəkkəb maddələrlə də reaksiya girir və bu reaksiyalarda redüksiya edici rol oynayır. Məsələn, karbon qazını dəm qazına kvars kommunus cisimə mis 2 oksidi sərbəst misə qədər reduksiya etdirə bilər. Oksidləşdirici kimi karbon bəzi metallar və hidrogenlə qarışıqlı təsirli olur. Hidrogenlə reaksiyasından metanın alınması bizim hamımıza məlumdur. Metallarla reaksiya daxil olduqda isə karbon karbitlər əmələ gətirir. Bunlarda mühüm əhəmiyyət kəsb edənləri kalsium karbit və Alüminium karbiddir. Kal metallarla karbonun reaksiyasından alınan karbitlər suyun və ya turşuların təsiri ilə ə, müxtəlif məhsullar əmələ gətirə bilərlər. Məsələn, kalsium karbiddən geniş istifadə olunan asetilen qazı, alüminium karbiddən isə metan qazı alınır. İndi isə karbonun tətbiq sahələrinə baxaq. Almaz almaz qiymətli zərgərlə məlumatlarının alınmasında, şüşələrin kəsilməsində, qazma balıqların ağızlarının hazırlanmasında geniş istifadə olunur. Qrafit öz növbəsində süni almazın alınmasında, elektrod və qələm istehsalında, süsçi materialların alınmasında və nəhayət, nüvə reaktorlarında neytron uducu kimi geniş istifadə olunur. Ağaç kömürü aktivləşdirilmiş kömürün və karbolin həblərinin alınmasında istifadə olunur. Bunlarla yanaşı şəkər, spirt istehsalında məhsul qarışıqlardan təmizləmək üçün istifadə olunur. Ağaç kömürü həmçinin metallurgiyada reduksiya edici kimi və bəzi reaksiyalarda katalizator kimi istifadə olunur. Koks və tuda Metallurgiyada reduksiya edici kimi süni almazın alınmasında, qara boyaların alınmasında, ayaqqab kreminin, sintetik benzinin, rezinin və həmçinin kalsium karbidin alınmasında istifadə olunur. Öyrəndiklərimizi möhkəmləndirmək üçün tapşırığa baxaq. Verilənləri Euler ven diaqramında uyğun yerdə qeyd etməliyik. Karbon atomu sp1 hibridləşmə vəziyyətindədir. Biz xatırlayaq ki, almaz sp1 hibridləşmə vəziyyətində, qrafitdə isə karbon atomu sp2 hibridləşmə vəziyyətindədir. Elektriki yaxşı keçirir. Karbonun allotropik şəkil dəyişmələrindən qrafitin elektrikini yaxşı keçirdiyini artıq öyrəndik. Kristal qəfəsin düyümlərində karbon atomları yerləşir. Həm almaz, həm də grafitin kristal qəfəsinin düyünlərində karbon atomları yerləşir. Şüşə kəsmək üçün istifadə olunur. Biz öyrəndik ki, almaz ən dəyərli mineraldır və onun bədliyinə görə şüşələrin kəsilməsində istifadə edirlər. Tam yandıqda karbon qazı əmələ gətirir. Hər iki maddənin tərkibi karbondan ibarət olduğu üçün onların tam yanma məhsulları da karbon qazı olmalıdır. Karbon atomu sp2 hibridləşmə vəziyyətindədir. Yenə də təkarlıya almazda karbon atomları sp3, qrafit və fullerendə karbon atomları sp2, karbində isə sp hibridləşmə vəziyyətindədirlər.